İlk olarak Aran Qarabağ bölgəsinin xəbərlərlə tanış olacağıq. LTV-yə bağlanırıq. Xəbərlər isə bizə həmkarım Elmir Həsənov çatdıracaq. Salam, hər vaxtınız xeyirli olsun. Elmir, buyurun, söz sizdədir. Salam Müsalə, hər vaxtınız xeyir olsun. İndi isə Aran Qarabağ bölgəsindən hazırladığımız xəbərlərimizi təqdim edirik. Mingəçevir Şəhər Baytarlıq İdarəsi ət kəsimi və satışı yerlərinə nəzarəti gücləndirib. Baytarlıq İdarəsi şəhərdəki belə obyektlərdə növbəti reydini keçirib. Reyd zamanı ətin açıq havada satılması, gigiyenik normalara əməl olunmaması faktları aşkarlanıb. Məlum olub ki, bəzi qəssablar kəsim və satış yerlərində təmizliyi gözləməməklə yanaşı, müvafiq geyim formalarından da istifadə etmirlər. Reyd zamanı təyin olunmamış yerdə kəsim, satıcının baytarlıq arayışının olmaması da üzə çıxıb. Aşkarlanmış faktlar dərhal aradan qaldırılıb. Baytarlıq nəzarəti olmadan fəaliyyət göstərən sahibkarlar qeydiyyata götürülüblər. Şəhərdəki mərkəzi bazarda keçirilən reyd zamanı isə qanunvericiliyin tələblərini pozan şəxslər inzibati məsuliyyətə cəlb ediliblər. Bir neçə nəfərə tərəfimizdən xəbərdarlıq edildi və çox güman ki, iki nəfər haqqında İnzibati Xətalar Məcəlləsinin 125-ci maddəsinə uyğun olaraq cərimə tətbiq olunacaq. 2 ay ərzində 4 nəfər fiziki şəxs İnzibati Xətalar Məcəlləsinin 125-ci maddəsinə görə baytarlıq sanitariya qaydalarını pozduqlarına görə tərəfimizdən cərimə olunmuşdur. Yevlax və Ucarın bəzi kəndlərinin qazlaşdırılması başa çatıb. Kəndlərə mavi yanacağın verilməsi mərasimi keçirilib. Yevlağın Havarlı və Yəldili kəndindəki məhəlləyə mavi yanacaq verilib. 496 abonenti olan Havarlının qazlaşdırılması bir pilləli sistem əsasında işlənib. Daşıyıcı və məhəllə daxili qaz xətləri ümumi uzunluğu 33.087 metr uzunluğunda olan müxtəlif diametrli metal borularla çəkilib. Abonentlər üçün qaz sayğacı və fərdi tənzimləyicilər quraşdırılıb. 25 abonenti olan Yəldili kəndindəki Türklər məhəlləsinə isə qaz xətlərinin çəkilməsi üçün uzunluğu 2.821 metr olan müxtəlif diametrli metal borulardan istifadə edilib. Abonentlər qaz sayğacı və fərdi tənzimləyicilərlə təmin olunublar. Hər iki yaşayış məntəqəsində təbii qazın verilməsi mərasimi keçirilib. Sakinlər göstərilən diqqət və qayğıdan razılıqlarını ifadə ediblər. Bizim kəndimizi qazla təmir etdilər. Çox sağ olsunlar. Çətin idi. Buralar 32 il zad olar biz belə qazsız idik. İndi çox sevinirik ki, bizi qazla təmir etdilər. Allah canlarını sağ eləsin. Ucarın Qulabənd kəndi də mavi yanacaq alıb. Bir pilləli sistemlə işlənən kəndin qazlaşdırılması zamanı 17.976 metr uzunluğunda müxtəlif diametrli metal borulardan istifadə olunub. Yaşayış məntəqəsindəki 306 abonentin hər biri üçün qaz sayğacı və fərdi tənzimləyicilər quraşdırılıb. Hazırda isə rayonun Qaradağlı, Alpot, Alpı, Müsüslü, Boyat və Bağman kəndlərinin mavi yanacaqla təminatı istiqamətində işlər görülür. Qulabəndə mavi yanacağın verilməsi mərasiminə Azəriqaz İstehsalat Birliyinin və rayon ictimaiyyətinin nümayəndələri qatılıblar. Nərmin İbrahimova, Ramin Ələskərov, Samir Cəbiyev, Yevlax Ucar. Kür çayının ətrafında yerləşən şəhər və rayonlarda insanların istirahəti üçün parklar yaradılıb. Belə məkanlardan biri də Yevlaxdadır. Yevlax rayonunun Kür çayının sahilində salınan istirahət parkına insanlar əsasən iş vaxtı bitdikdən sonra günün ikinci yarısında gəlirlər. Sakinlər bildirirlər ki, Yevlaxda əvvəllər isti vaxtlarda istirahət etmək üçün münasib yer olmadığından başqa şəhər və rayonlara üz tutmalı olurdular. İndi burada yaradılan şərait isə onları qane edir. Kürün sahilimiz Bakı şəhərindən geri qalmır. Gözəl şərait yaradıb, gözəl istirahət edirik. Parkda böyüklərlə yanaşı uşaqların da istirahəti üçün bir sıra işlər görülüb. Burada uşaq əyləncə mərkəzi və atraksiyonlar fəaliyyət göstərir. Gəlirik, bax, nəvələrimiz burada oynayır, baxırıq, bizim dürəyimiz açır. İnsanların hamısı uşaqlarından, nəvələrindən gəlirlər, istirahət edirlər. Bu da uşaqların şən olması üçün, uşaqların əylənməsi üçün çox yaxşı şərait yaranır. Axşam saatlarında isə burada yerli musiqiçilərin ifasında canlı musiqilər səsləndirilir. Kaşım sənə çatar, kaşım sənə yetər, sən yadıma düşəndə. Mən təzədən gələrəm, gələrəm, sevmək üçün həyata, sevmək üçün... Elmir Həsənov, Elşən Əhmədov, Yevlax.
Aran Qarabağ bölgəsindən təqdim edəcəyimiz xəbərlərimiz bunlardan ibarət idi. Bu və digər xəbərlərin daim yenilənən inkişafını isə El Televiziyasının rəsmi elektron ünvanı olan eltv.az saytından da əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Vüsalə, buyurun, indi isə söz sizdədir. Sağ olun, xatırladım ki, LTV-nin xəbərlərini Elmir Əsənovun təqdimatında izlədiniz.